أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين سيدنا ونبينا محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين، واللعن الدائم على أعدائهم أجمعين من الأولين والآخرين إلى لقاء يوم الدين. أما بعد، رب اشرح لي صدري ويسر لي أمري واhlul uqdatan min lisani yefqahu qawli. Muhterem azizler, İmam Hüseyin Aleyhissalatu vesselamın ve Kərbəla şəhidlərinin 3 mərasiminə cəm olmuşuq. Allah hamımıza əcr versin inşallah. Bizləri dünya və axirət Muhammed və Ali Muhammeddən ayrı salmasın. Dünyada ağalarımızın ziyarətlərin, axirətdə şəfaətlərin bizlərə nəsib eləsin. Xəstələrimizə, xüsusən o şəxslər ki, həqiqətən də duaya ehtiyacları var, tezliklə onlara şifa inayət eləsin. Əlacı olmayan xəstəliklərlə bizləri imtihan eləməsin inşallah. Allah şəhidlərimizi, dünyadan köçüb gedənlərimizi rəhmət eləsin. İmam Zaman ağanın zuhurunu tezləşdirsin, zuhuru ilə dünyamızı gözəlləşdirsin. Bizləri ağanın zuhuruna hazır olanlardan, qəlbini razı salanlardan qərar versin inşallah. Hamımızın aqibətini, axirətini xeyirli və izzətli qərar versin inşallah. Bütün bu dualarımızın qəbulundan ötürü Muhammed və Ali Muhammedi 3 dəfə ucalı salavatla yad edilir. Esselamu aleyke ya tharallahi və ibnə tharih. Söhbətimiz keçən 10 gecə ərzində ziyarət-i Aşuranın şərhində idi. Gəlib yetişmişdik İmam Hüseynə verilən bu salama ki, burada deyirik Esselamu aleyke ya tharallahi və ibnə tharih. Bunu izah elədim Aşura gecəki söhbətimdə ki, buradan məqsəd nədir? Belə bir qənaətə gəldik ki, İmam Hüseyin Aleyhissalatu vesselama bu növ salam verməkdən məqsəd budur ki, İmam Hüseynin qanı mənəvi mənada sanki Allahın qanıdır. İmam Hüseyin Aleyhissalatu vesselamın başına gələn müsibətlərin intiqamını alan Allah Subhanahu ve Taala'nın özüdür. Həm dünyada İmam Zaman ağanın vasitəsilə və həm də axirətdə şəxsən özü İmam Hüseyin Aleyhissalatu vesselamın həm özünün və həm də balalarının, həm də onunla bərabər şəhid olanların hamısının inşallah Allah intiqamını alacaq. Bu barədə də keçən söhbətimdə geniş formada söhbət elədim. İnşallah o söhbətə davam olaraq yenə də Tharallah barədə istəyirəm növbəti mənanı sizin nəzərinizə çatdırım. Əziz qardaşlar, burada Esselamu aleyke ya Tharallah, Tharallah İmam Hüseyin Aleyhissalatu vesselama məxsus olan xüsusi adlardan biridir. Ziyarət-i Aşura, mən söhbətin əvvəlindən hər gün demək olar ki, bunu təkrar elədim sizin üçün ki, hədisi qudsidir, yəni Allahın kəlamıdır. Necə ki, Allah Əbu Əbdillah künyəsini, adını İmam Hüseyin Aleyhissalatu vesselama verib, Tharallah adını da Allah İmam Hüseynə münasib bilib. Və qısa şəkildə mən bunun izahında dedim ki, Tharallah
Yəni intiqamı Allahın öhdəsində olan insan. Və başqa mənada dedim ki, sanki qanı mənəvi mənada Allahın qanı olan insan. Farallah bu deməkdir. Əzizlər, təbii ki, Allah subhanahu və teala Qur'an-ı Kerim onun barəsində deyir, özünü vəsf edir. La tudrikuhul əbsar, onu heç bir göz görə bilməz. Allah cisim deyil. Allah bizim ağlımızla dərk olunan bir varlıq deyil. Lakin Allah subhanahu və teala özünü necə vəsf edibsə, nəyi özünə nisbət veribsə, biz o cür onu vəsf edirik. Məsələn, Allah laməkandır, məkanı yoxdur. Lakin Kəbə evi Allahın nəyidir? Evidir. Çünki Allah ona bu adı verib. Demişik nə? Beytullah, Allahın evi. Allahın evə ehtiyacı var? Yox. Bu məscidlər ümumi mənada hamısı Allahın evidir. Biz Allahı bu evlərə, bu evləri Allaha, daha doğrusu bu evləri Allaha nisbət vermişik, başda Kəbə evi olmaqla bu evlərin şərafətini nə eləməyə? Qaldırmağa və insanlara çatdırmağa ki, bu Allahın evidir ya. Ona görə də insanlar bu günləri mənəvi mənada Allahın huzuruna getmək istəyəndə gedirlər Kəbə evini ziyarət edirlər. Ki biz onun şərafətini bildirmək üçün deyirik Allahın evi. Və illa Allah bizim kimi bir cisim deyil ki, yurda, yuvaya, evə, hansısa bir məkana ehtiyac duysun. Və həmçinin Qur'an-ı Kerimdə Allah məsələn yedullah, Allahın əli, vechullah, Allahın üzü və digər mənalar, bunlar hamısı nədir? Güc, qüdrət, Allahın gücü, qüdrəti mənasında deyilmiş ifadələrdir. Əziz qardaşlar, necə ki, Kəbə evini Allaha nisbət verməklə, Allaha məxsus eləməklə onun şərafətini bildirmək istəyirik və həmçinin də biz Hüseynə Farallah deməklə, Allahın qanı, Allahın intiqamı Allahın öhdəsində olan şəxs deməklə demək istəyirik ki, Hüseynin məsələsi bilavasitə Allahın öz məsələsidir. Allah birbaşa özü Hüseynin qatilləri ilə nədir? Rəftar eləyəcək. Onların həm dünya və həm də axirət cəzalarını özü münasib bildiyi formada verəcək. Belə niyədir, əziz qardaşlar? Mən bu müqəddimədir, mən giriş kimi söhbətimə bunu sizə çatdırmaq istəyirəm. Baxın, Əhl-i Beytə verilən adlar əbəs yerə verilən adlar deyil. Biz məsələn öz övladlarımıza öz xoşumuza gələn adları veririk. Bəzən də nəfsi istəklərimizə görə adları qoyuruq. Bəzən bir kinoya baxırıq, məsələn, bu ad xoşumuza gəlir, qoyuruq öz uşağımıza. Bəzən məsələn, belə də hər nəyi bəyənirik, qoyuruq. Ürfən, baba qoyur, nənə qoyur. Biz məqsəd yoxdur, hədəf yoxdur bizdə o adlarda. İlla ki, nadir hallarda bəzi insanlar istisna olmaqla. Lakin Əhl-i Beytə verilən adlar isə bu cür deyil. Xüsusən bizim etiqad və əqidəmiz budur ki, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və aleyhi və səlləmdən və ta ki, məsələn, bütün məsumlar, hamılarının adı Allah tərəfindən verilən adlardır. Belə deyir. Məsələn, hədisdə var ki, Allah həmiddir. Düzdür. Öz həmid adından bir ad seçib bizim Peyğəmbərimizə verib və onu adlandırıb Muhammed sallallahu aleyhi və səlləm. Allah alidir, ucadır. Öz Ali adından Həzrəti Əliyə bir ad ayırıb onun adını qoyub nə? Əli. Və Həsən adı da Allah, məsələn, Fatirus səmavati vəl ardı, Fatir adından Fatimə adını. Bunların hərənin şərhə ehtiyacı var. İstəmirəm bunların hər birində deyansam, mövzudan gərək kənara çıxam. Amma bu qədəri kifayət eləyər ki, biz başa düşək ki, Allahın verdiyi adlar nədir? Boş yerə verilən adlar deyil. O insanda bir həqiqəti nə edir? Bildirir o ad.
Həzrəti məsələn Ali Allahdır. Həzrəti Əlinin ucalığını və onun nə qədər də ali, uca bir şəxsiyyət olmasına görə Allah öz adından bir ad seçib verib Həzrəti Əli əleyhissalatu vesselam. Və həmçinin də burada Allah hədis qudsidə, burada ziyarət-i Aşurada İmam Hüseynə Əssalamu aleykə ya Tharallah və ibnə Tharih. Bu da nədir? İmam Hüseyndə olan hansısa bir xüsusiyyətə görə verdi. Boş yerə verilməyib İmam Hüseynə. İndi baxın, əziz qardaşlar, belə gəlin bərabər fikirləşək. Ömər ibn Sədin qoşunu Yezidin əmri ilə orada İmam Hüseynə ki, bu cür ədavət tutdular, bu cür müsibətlər, bu cür şəhadət, qətil filan. Bunların İmam Hüseynlə nə işləri var idi? Nə üçün bu cür ədavət elədilər? Cavab bundan ibarətdir ki, çünki İmam Hüseyn əleyhissalatu vesselam Allahın dediklərini, Allahın şəriətini tətbiq eləmək istəyirdi. Düzdür? Peyğəmbərin Allahdan vəhiy vasitəsi ilə gətirdiyi bu dini qorumaq istəyirdi. La ilahə illallah kəliməsini ucatmaq istəyirdi. Onlar istəyirdilər ki, Allahın adını batırsınlar. İmam Hüseyn istəyirdi ki, Allahın adını nə eləsin? Ucalsın. Buna görə İmam Hüseyn qiyam elədi. Buna görə öz canını, balalarını, hər nəyini fəda elədi. Belədir. İndi mən sizə sual verirəm. Burada İmam Hüseynlə ədavət aparanlar Hüseynin şəxsi ilə ədavət aparırdılar ya Allahla ədavət aparırdılar? Birbaşa Allahla ədavət aparırdılar. Ona görə də baxın, Hüseyn Tharallahdır, intiqamı bilavasitə Allahın öhdəsindədir. Bunu belə başa düşək. Hüseyn öz şəxsi üçün döyüşməyib. Hüseyn öz fədakarlıqlarını şəxsi mənafiyə, mülkə görə, vəzifəyə görə eləməyib. Allaha görə eləyib. Allah da birbaşa özü durub bunun müdafiəsinə. Ona görə onun adını qoyub nə? Tharallah. Sənin intiqamın mənim möhtəmdədir. Başqa bir dənə laf belə bu cümləni məndən doğru təhvil alın. Biraz qoy başqa cür sıxmasın. Belə deyək də, fərz eləyək. Bəzən mümkün olmayan şeyləri də biz ağılla fərz eləyə bilirik də. Fərz eləyək ki, əgər Allah Subhanahu və Teala Cəllə Cəlaluhu Nəuzubillah, əgər Allah bir forma alıb cəmiyyətin içində ola bilsəydi, ki belə şey mümkün deyil, əgər Allah bir şəxs forması alıb o zamanda cəmiyyətin içində olsaydı, inanın ki, Yezid əmr eləyərdi, Allahı öldürün. Bu sözü düz təhvil ala bildiniz ya yox? Bunu qəbul edirsiniz, təsdiq edirsiniz ki, birdən əgər belə olsaydı, çünki onun müharibəsi Hüseyn şəxsi ilə deyildi, onun müharibəsi Allahla idi. Bax, ona görə mən deyəndə Tharallah sözünü düzgün başa düşün. Niyə Allah deyir ki, onun intiqamı mənim öhdəmdədir? Hüseynin qanı sanki mənim qanımdır. Bax, bunu bu cür başa düşün. Çünki onların davası Allahla idi. Birdən Allahın maddi, nəuzubillah, vücudu olsaydı öldürərdilər Allahı. Birdən nəuzubillah, Allahın başı olsaydı kəsərdilər Allahın başını da. Nəuzubillah, nəuzubillah. Bunu mən fikri yaxınlaşdırmaq üçün bu formada dedim. Ona görə də, əziz qardaşlar, İmam Hüseyn əleyhissalatu vesselam Tharallahdır. İkinci, biz hamımız bilirik ki, neçə gecələrdir mən deyirəm ki, İmam Hüseyn əleyhissalatu vesselam Allahın dinini yaşarmaq üçün. İn kana dinu Muhammedin la yestaqimu illa bi qatli feya suyufu khudini. Bu Aşura günlərində bəlkə də bir 5-6 dəfə bu hədisi təkrarlamış. Bu söz ki nisbət verilir Hüseynə, İmam Hüseyn əleyhissalama demişəm. Əgər mənim babam, Peyğəmbərin dini ancaq mənim qətlimlə yaşayacaqsa, ay qılınclar kəsin mənim bədənimi, ay nizələr, ay oxlar, dəlin, deşin Hüseynin bədəni. Demək, İmam Hüseynin məsələsi ilahi məsələ idi. Ona görə də elə belə də olmalıdır. İlahi ədalətdən qaynaqlanan elə budur, hikmət də budur ki, Allah özü onun intiqabını nə eləsin? Öz öhdəsinə götürsün. Ona görə əziz qardaşlar, biz ziyarət-i Aşurada Əssalamu aleykə ya Tharallah deyəndə məqsədimiz budur. Sanki demək istəyir ki, ilahi pərverdigara, Yezid, Bəni Ümeyyə, Allah onların hamısına lənət eləsin. Onların yolunu dəstəkləyənlərə də Allah lənət eləsin. Hər zamanda varlarsa. Onların ədavəti ilahi sənlə idi.
Bu ədavətin qarşısını almaq üçün Hüseyn özünü və balalarını fəda elədi. Bəli, sən də çox ədalətcəsinə bir qərar verdin ki, sənin ədalətində şək və şübhə yoxdur. Özün dedin ki, Hüseyn mənim qanımdır. Hüseynin qanı yerə axıdılıb, elə bil ki, mənim qanım yerə axıdılıb, mən onu müdafiə edəcəyim. Ona görə baxın, bu ən məşhur mərsiyələrdən biri şair qələmə alıb. Bəzi şairlər həqiqətən də o hədislərə əsasən yazıblar da. İndi hamınız bu mərsiyəni əzbər bilirsiniz. Bu Hüseyn gəldi Kərbalaya qonaq, gözlərindən İraq, ya Rasulallah. Orada bir ifadə var. Nə deyir o ifadə? Deyir, məazallah, Allahın qanını tökdü əhli İraq, ya Rasulallah. Məazallah, Allahın qanını tökdü əhli İraq, ya Rasulallah. Bu bir təşbihdir. Amma dediyim məsələni nəzərə alsınız, sanki bir həqiqətdir. Məcazi mənada İraq əhli, yəni bütün İraqlılara şamilləmirəm, İraq əhli, o küfəlilər, o İmam Hüseynin qətlinə gələnlər sanki nədir? Nəuzubillah, Allahın qanını tökdülər. Ona görə mənim əziz qardaşlarım, bu məsələlərə diqqət eləmək lazımdır. Allah özü özünə söz verib ki, mən İmam Hüseynin intiqamını alacağım. Mən istəyirəm bir neçə hədis oxuyum sizin üçün, buna diqqət edeyim. Bu hədisdən qabaq, baxın, bir sözü demək istəyirəm. Bu ifadəni də məndən düzgün təhvil alın. Əhlil Beyt əleyhimussalatu vəssalam yer üzündə Allahın həqiqətən də ism əzəmini təmsil edən insanlardır. Allahın adlarının canlı təcəssümləridir onlar. Əhlil Beyt əleyhimussalam. Bunda da heç bir şişirtmə yoxdur. Mən demirəm Allahın Rəhman adını, Allahın həqiqətən də real. Məsələn, Allah Qur'an-ı Kərimdə deyib, Yədullah. Düzdür, Allahın əli. Allahın əli kimdir? Əhlil Beyt əleyhimussalatu vəssalamdır. Başında Yədullah Həzrəti Əmirəl-Müminin Əli ibn Əbi Talib əleyhissalatu vəssalamdır. Allah Qur'an-ı Kərimdə Vəchullah, Allahın üzü var. Allahın üzünü həqiqətən də mənəvi üzünü təmsil edən Muhammed və Ali Muhammed. Ona görə də əziz qardaşlar, onların hər biri, xüsusən də Əbi Əbdillahil Hüseyn, nədir? Bütün xüsusiyyətlərində Allahın Əsmaül Hüsnasını, əzəmətli adlarını nədir? Özündə təcəssüm edən insanlardır. Allah alimdir, Allahın elmindən onlar bəhrələnən insanlardır. Allahın elmini təmsil edən Muhammed və Ali Muhammeddir. Bizim etiqad və əqidəmiz budur. Onlar bunlarla, Allahın əli ilə, mənəvi əli ilə, Allahın üzü ilə, Allahın dinini təmsil edən insanlarla mübarizəyə çıxdılar. Təbii ki, Allahla mübarizə edən məğlub olmalıdır. Mümkündür ki. İbn Abbas deyir, Əvhallahu ilə Rəsulihil Mustafa sallallahu aleyhi və alihi və sələm. Allah öz Peyğəmbərinə deyir, belə vəhiy elədi. Deyir, buna qulaq asın. Deyir, İnni qəd qətəltu bi Yahya ibn Zəkəriyyə 70.000 və inni qatilun bi ibn bintikə 70.000 və 70.000. Deyir, Allah Peyğəmbərə belə vəhiy elədi. Dedi ki, ey Peyğəmbərim, ey mənim rəsulum, Yahya ibn Zəkəriyyə, Zəkəriyyənin oğlu Yahyanı ki zülümdən öldürdülər, mən onun qanının bahası olaraq 70.000 insanı məhv elədim. Yahyanın qanına görə 70.000 insan ölüb. Yahya, nə üçün Yahyanın başını kəsdilər? Allahın hökmü aradan gedirdi. İstədilər ki, Yahya Allahın hökmünü aradan aparsın, haramını halal desin, şah öz qızlığı ilə evlənsin, dedi, yox, mən Allahın hökmünə qarşı hökm verə bilmərəm. Ona görə nə elədilər? Hilə, məkir, Zəkəriyyanın oğlu Yahyanın başını nə elədilər? Şamda, Dəməşqdə kəsdilər. İndi də onun qəbri Əməvilər məscidindədir. Dəfələrlə ziyarətləmişəm, Allah hamımıza qismət eləsin. Bu hacılar hamı gediblər ora, Əməvi məscidində Yahyanın qəbri. Peyğəmbərə deyir, o Yahya ki məzlum şəhid oldu, mənim haramımı halal eləyənlərlə mübarizə apardı, başını kəsdilər. Ey mənim Peyğəmbərim, mən Yahyaya görə 70.000 insanı qətlə yetizdirdim.
Buxtur Nəsrin hadisəsi tarixdə geniş hadisədir, mən o hadisəni danışmaq istəmirəm. Amma bizim Peyğəmbərə nə deyir? Deyir, amma sənin balavın, sənin qızının oğlu Hüseyn üçün isə 70.000 və 70.000. Yəni, burada 70.000 və 70.000, bir dənə 70.000 yox. 70.000 və 70.000. Burada bəzi alimlər deyirlər 70.000-i vur 70.000-ə. Və bəziləri deyirlər yox, burada Allah 70.000 və 70.000, yəni saysız hesabsız. Çünki Yəhyanın qatili bəlli idi. Düzdür? Burada isə Allah Subhanahu və Teala hədisi qudsi kimi biz ziyarət-i Aşuraya baxsay, məsumlar İmam Hüseyin qatilinə daha geniş məna veriblər. Bu barədə danışdım mən sizə də, belədir. Dedim ki, kim ki İmam Hüseyin əleyhissalatu vəssalamı birbaşa qətlə yetirib. Kim ki nədir? O qətlə razı olub. Hər zamanda olursa olsun. Kim o qətlin əsasını qoyub, kim o qətlə gedənlər üçün atı yəhərləyib, yüyənin düzəldib, nə bilim nə eləyib, işıq vurub onların yoluna, bütün onlar qatil hesab olunurlar. Və bugün də hər bir şəxs ki, Hüseyin əleyhissalatu vəssalamın məsələsini nədir? Qəbul eləmir, Hüseyini sadə bir ərəb bilir, Hüseyini öldü getdi, belə bir insan kimi bilir, o da İmam Hüseynin qatillerindən biridir. Çünki qətl ancaq şəxsin qətli deyil. Mən o gün də sizə dəfələrlə demişəm, yenə də təkrar edirəm. Peyğəmbərin yolunu öldürən, öldürməyə aradan aparmağa çalışan Peyğəmbərin qatilidir. Mənəvi qatilidir. İmam Hüseyin əleyhissalatu vəssalamın mənəvi qatilləri var. Ona görə də, baxın, orada ancaq yığışan 30.000 söhbəti getmir. Ancaq Yezid söhbəti getmir. Həzrəti Peyğəmbərə Allah deyir, mən sənin balan Hüseynin qatillərindən onun qisasını almaq üçün özüm qisas alacağım. 70.000 və 70.000. Yəni o qədər adam öləcək bu. Bu qisas o qədər insanlardan alınacaq ki, nədir? Sayı hesabı olmayacaq. Ona görə nədir? İnsan gərək hər bir zamanda öz mövqeyini bilsin ki, mən Hüseynin dəstəsindənəm, yaxud nədir? Hüseynin qatilləri ilə bərabərəm. Bu çox önəmli məsələdir. Baxın, mən sizə başqa bir rivayət də oxuyum. Çünki İmam Hüseynin qətlinə razı olanlar da qatildilər. Bunu qəti bilə bilin. Baxın, tarixdə və Qur'an-ı Kərimdə özünün həqiqət kimi Qur'anda olan məsələlərdən biri Salih Peyğəmbərin dəvəsi məsələsidir. Belədir. Möcüzə kimi Salih Peyğəmbərdən möcüzə istədilər, dağdan bir dəvə çıxdı. O dəvəni Allah Subhanahu və Teala onlara qorumağı nə elədi? Əmr elədi. Niyə? O dəvə nə idi ki? O dəvə Allahın ayələrindən biri idi. O möcüzə idi, o qorunmalı idi. Lakin hadisə uzundur, onunla işim yoxdur. Günlərin birində ağır gəldi onlara. Çünki dəvə bir gün nədir? Su içirdi. Digər gün isə nədir? Onların idi. Bir gün dəvənin idi. Heç kim o bulağa gedəmirdi o yerə. Ağır gəldi onlara, heyvan bir gün, biz də bir gün, bu Allahın qanunu, dedilər, dəvəni nə eləyək, öldürək. Onlar dəvəni qətlə yetirdilər. Allah Qur'an-ı Kərimdə ayədə deyir. Fəaqəruha. Onlar onu nə elədilər? Öldürdülər. Öldürənlər neçə nəfər ola bilər ki? Ya uzağı bir nəfər, iki nəfər, üç nəfər göndərdilər, gizlində bir dənə dəvə idi, öldürdülər onu. Amma Allah Qur'an-ı Kərimdə deyir, nədir? Fədəmdəmə aleyhim rabbuhum bidənbihim fəsəvvaha. Allah o günaha görə bütün o məmləkəti batırdı, xaraba qoydu. Bütün məmləkəti xaraba qoydu. Bilirsiniz niyə? Çünki onlar qətldə birbaşa iştirak eləməsələr də, onlar o dəvənin ölümünə razı oldular. Qəlbən razı oldular. Bugün sən qəlbində, fikrində bu ideologiyaya görə də sən Hüseynlə də ola bilərsən, Yezidlə də ola bilərsən. Sən bu günləri İmam Hüseyin əleyhissalatu vəssalamın 70-80 nəfərindən birinə də sevrilə bilərsən, ola bilsin nədir, nəuzubillah, bu 70.000 nəfər ki, Allah deyir 70.000 insan Hüseyin qatili kimi cəzalandırılacaq, ola bilsin, Allah eləməsin, biz onlardan biri də ola bilərik. Allah eləməsin. Ona görə bu məsələyə diqqət eləmək lazımdır. İmam Hüseyin əleyhissalatu vəssalam da bu həqiqəti öz sözlərində, bu Salihin dəvəsi məsələsini Kərbalada bir yerdə dilinə gətirib. Hardadır o? Əli Əsqər onun qucağında oxlanan zaman. Əli Əsqər oxlanan zaman baxdı balasının üzülən boğazına, Allaha belə bir müraciət elədi. Dedi ki,
Havvana aleyye ma nezele bi innehu bi'aynike ya Rab. İlahi bu müsibəti, bu boyda müsibət var. Adamın 6 aylıq günahsız körpə balasını qucağında oxuyasan, buna ürək dözər, ata ürəyi. İnsan buna dözənməz. Amma İmam Hüseyin nə dedi Allah? İlahi bu müsibəti görsən nə boyda müsibətdir? Bunu mənim üçün yüngül eləyən, asan eləyən bilirsən nədir? İlahi Pərverdigar, bu sənin gözünün qarşısında baş. Sən bunu görürsən. İlahi mənim məzlum Əli Əsğərim sənin nəzərində heç də Salihin dəvəsindən aşağı səviyyədə deyil. Sən o Allahsan ki, Salihin dəvəsinə görə bir məmləkəti xarab eləmirsən. Sən mənim balamın qanını yerdə qoyacaqsan. Yəni həvalə edirsən, sözü görürsünüz. Ona görə baxın, o İmam Hüseynin bu sözü, bu ahı öz uşağının boğazına baxa-baxa bu sözləri deməyi, bilirsiniz Allah nə boyda intiqam alacaq bunlardan. Ona görə baxın, rivayət deyəndə ki, İmam Hüseyin əlini gətirdi, Əli Əsğərin boğazının altına qanla doldu. Bunu imam deyir. Deyir, o qanı göyə səpdi, o qandan geriyə bir damla da belə qayıtmadı. Getdi. Ona görə də biz ziyarətnamələrdə bir yerdə belə Hüseynə belə deyirik. Əşhədü ənnə dəməkə səkənə fil xuld. İlahi, mən şahidəm. Hüseyn, mən şahidlik eləyirəm ki, sənin Kərbalada nahaq tökülən qanın əbədi cənnətdə məskunlaşıb. Sənin qanın cənnətdədir ya. Hələ özün hardasan, sənin cismin hardadır, ruhun hansı səviyyədədir, biz onu dərk edə bilmərik. Mən şəhadət verirəm, sənin nahaq tökülən qanın əbədi cənnətdədir. Ona görə bax, atdı, geriyə dönmədi. Getdi, onu götürən götürdü. Başqa bir rivayətdə, Mənaqibdə İmam Zeynəl-Abidin əleyhissalatu vəssalamdandır bu rivayət. Buna da qulaq asın. İmam Zeynəl-Abidin əleyhissalatu vəssalamdandır deyir, İmam Hüseyin, yəni onun atası imama deyib. Ya vələdi ya Ali, oğlum ey Ali. Vallah la yeskun dəmi. Oğlum, and olsun Allaha, mənim axıdılan qanım heç vaxt nədir? O bir sel, bir tufana dönəcək və heç vaxtda nədir? Sakit olmayacaq. Nə vaxta qədər? Hətta yəb'əthəlləh əl-məhdi əccəlallahu təala fərəcəvşü. Oğlum, mənim bu Kərbalada tökülən nahaq qanım ta Mehdi zuhur eləyənə qədər hələ tufanda olacaq. Hələ nədir? O sel kimi qaynayıb zalimləri, qatilləri boğar o qanda, sanki dəryaya çevirilər. Dayanmayacaq. Sonra görün nə deyir? Deyir, فَيُقْتَلْ عَلَى دَمِي مِنَ الْمُنَافِقِينَ وَالْكَفَرَةِ وَالْفَسَقَةِ 70,000. Mənim qanıma görə münafiqlərdən, kafirlərdən, fasiqlərdən 70,000 insan öldürüləcək. Bax, burada 70,000, orada 70,000 və 70,000. İkisini cəm eləsək, alimlər nə deyirlər? Deyir, bu məsumun sözü hədər deyil. Bir yerdə 70,000 deyir, bir yerdə 70,000 və 70,000 deyir. Deyir, burada birinci İmam Hüseyin öz dediyi 70,000 ancaq o münafiq fasiqlərin başçılarıdır. Amma 70 və 70,000 o birlər nədir? Tabi olanlar, razı olanlar, onun yolunun qabağını tutan, bütün hamısına şamil olan məsələdir. Ona görə də baxın, həqiqətən də Hüseyin Sarallahdır. İntiqamı Allahın öhdəsindədir. Və heç kim də, lap belə məsələn bu, yadca gəlir Muxtarın dövründə, Muxtardan sonra da bəzi hədislər də var. Dünya aqibəti ki, yaşayıblar bəzi qatillər. Bəziləri heç orada olub. Və etiraz edib ki, məsələn nədir, mən heç nə eləməmişəm, nə qılınc vurmuşam, nə nizat. Sən orada İmam Hüseyinə qarşı bir kölgə olmusan. Sənin orada olmağın belə nədir? Bir cinayətdir. Çünki bizdə hədisdə var, biz Əhl-i Beytin harayını, çağırışını, yalvarış sədasını eşidib bizə cavab verməyən insanı Allah qiyamət günündə, burnu üstündə, üzü üstündə cəhənnəm odunda yandıracaq. Sən eşitmirsən Hüseyin orada yalvarır. Hə, nə olar mən qalmışam, heç bir şey eləməmişəm, tamaşa eləmişəm. Lap bir tərəf olmuşam, yoxdur bir tərəf. Sən məlunsan, yanacaqsan. Bütün bu əzab, bu lənət sənə də şamil olacaq. Mən bir tərəf olmuşam. Nə bir tərəf? Peyğəmbər oğlu yalvarır orada, haraya çağırır, yəni yaxşı mənada ya.
Amma nədir? Sən susursan, mən bir tərəfəm. Bir tərəflik yoxdur. Ona görə bizim el dilində desək, Hüseynin qanı nədir? Çox insanları boğacaq. Çox insanları boğacaq. Həm dünyada boğacaq və həm də nədir? Ahirətdə boğacaq. Bunu heç vaxt yazıdan çıxarmayın. Əzizlər, mən bir məsələni də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, həqiqətən də bizim, xüsusən də bizim gənclərimizin Əhl-i Beytə qarşı mərifətimizin yüksəlməsinə ehtiyacımız var. Hər bir məsumun iki dənə tərəfi var. Bir, bax, dünya tərəfi var. Yəni, bir maddi tərəfi var. Bir də nə var? İlahi tərəfi var. Yəni, bir insan kimi bir bəşər tərəfi var. Bir də nə var? İlahi tərəfi var. Əzizlər, məsumun görünən cismi, bədəni onun bəşər tərəfidir, görünən tərəfidir. Yəni, Allahın hikməti budur ki, bütün peyğəmbərləri də, bizim imamlarımızı da bizim kimi insandır. Onun da cismi var, bizim də cismimiz var. O da bizim kimi yeyir, içir, evlənir. Biz də eyni. Eyni, bizdən fərqlənmir də bu cəhətlərdən. Fərqlənir. İmama da zəhər verilir, zəhər ona təsir edir. Bəşərdir də, belə deyir. Qılınc dəyirdi İmam Hüseynə, İmam Hüseynin bədənini kəsirdi. İnsandır. Yəni, bütün insanın başına təbii formada gələn, insanın cisminin yaşaya biləcəyini məsumun cismi yaşayır. Amma məsumun ruhu bizim ruhumuzla eynidir. Bu məsələyə diqqət edin. Onun cismi bizim cismimizin bənzəridir. Təbii, xamırlarımız fərqlidir. Biz bu torpaqdanıq, onlar isə cənnətin torpağındandır. Amma görünüş cəhətdən eyniyik. Amma ruhlar isə fərqlidir. Məsumun ruhu Allahın nurundandır. Ona görə onlar fərqlidirlər. Bu məsələyə diqqət etmək lazımdır. Biz Əhl-i Beyt əleyhimussalatu vəssalama adi formada baxmamalıyıq. Məsələn, ziyarətül camiə, ziyarətnamələrdən biri ziyarətül camiə, ümumi Əhl-i Beytə. Bir var, məsələn, İmam Hüseynin ziyarəti, bir də var, məsələn, İmam Həsənin ziyarəti, Peyğəmbərin, bir var, ziyarətül camiə, yəni hamısı, Əhl-i Beytin hamısının, Muhammed və Ali Muhammedin ziyarəti. Orada belə bir ifadə var, Əsmaukum fil əsma və quburukum fil qubur və atharukum fil athar. Yəni, siz bu dünyada, sizin adlarınız nədir? Bu adlardandır. Qəbirləriniz elə bu qəbirlərdəndir. Düzdür? Sizin izləriniz, əsərləriniz eynən insanların izləri, əsərləri kimidir. Yəni, maddi cəhətiniz var. Yəni, bu günləri, əziz qardaşlar, məsumların adları da nədir? Eyni bizim insan adlarındandır da. Baxın, mələk adlarına Cəbrail, Mikail, İsrafil. Məsumların adlarından belə bir şey var. İnsan adları. Qəbirləri də hər bir insan kimi dəfn olunublar müəyyən yerlərdə. İzləri də, əsərləri də, onların da övladları olub, onların da deyilən sözləri olub, hamı qalıb. Bu, zahiri, bəşəri tərəfdən onlar bizlə müştərəkdirlər. Müəyyən mənada da o müştərəklikdə də bəzi fərqlər var. Lakin ruhları tamamən bizdən nədir? Fərqlidir. Çünki onların ruhu, yenə də təkrar edirəm, Allahın nədir? Nurundandır, qardaşlar. Ona görə sənin, mənim səbr eləyə bilmədiyim müsibətə Hüseyn səbr eləyib. Çünki onun ruhu fərqlidir. Bax, mən çox söhbəti uzatmaq istəmirəm. İstəyirəm sizin üçün bir rivayət oxuyum. Həzrəti Əmir əl-Müminin əleyhissalatu vəssalam deyir, bizim Əhl-i Beytdə etiqadımız bu olmalıdır. Deyir, la yuqasu bi ali Muhammedin sallallahu aleyhi və aleyhi və səlləm. Min hâzihil ümmeti əhəd və la yusavva bihim mən cərət ni'mətuhum aleyhi əbədən. Bu sözə bir dənə qulaq asın, bunu həmişə yadınızda saxlayın. Bu ümmətdən, biz insanlardan, heç kəs Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin özü və ailəsi ilə müqayisə oluna bilməz. Heç kəs. Sonra İmam Həzrət Əlinin sözü deyil bu. Bu sözü də Nəhcül Bəlağadadır, ikinci xütbədə. Sonra nə deyir?
onların nemətlərindən bəhrələnən kəs heç vaxt onlarla bərabər tutula bilməz. Bu cümləyə qulaq asın. Onların nemətlərindən bəhrələnən kəs onlarla heç vaxt eyni səviyyədə tutula bilməz. Bu nə deməkdir onların nemətlərindən bəhrələnən kəs? Bax, o deməkdir ki, bizim etiqadımız budur ki, bu varlıq aləmi var olub. Allah onu yaradıb kimə görə? Peyğəmbər və Əhl-i Beytinə görə. Bu günləri Allah bizə ruzi verir, bu cahan yaşayır Allahın yer üzündə höccətinə görə, onlara görə. Bugün onlar bizim nemətimizin vəliləridir. Ola bilər ki, nemət verənlə neməti istifadə edən eyni səviyyədə olsun. Ona görə nə deyir Həzrəti Əli? Peyğəmbər ailəsi ilə heç kim müqayisə oluna bilməz. Bəli, bədən cəhətdən sən onu özün kimi görə bilərsən. Lakin onun ruhu tamam fərqli bir ruhdur. Yadınıza salın. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm meyraca getdi, düzdür? Getdi elə bir yerə çatdı ki, Cəbrail onunla idi. Cəbrail dayandı. Nə dedi Peyğəmbərə? Dedi, ya Rasulallah, mənimki bura qədərdir. Mən bundan sonra bir addım səndən buradan da bir addım əlavə hərəkət eləsəm, yanıb külə dönəcəyim. Mən bundan sonra hərəkət eləyənmərəm. Bundan sonraki sənsən. Diqqət edirsiniz buna. Ona görə nə ki bu ümmətdən, bu yaradılış aləmində Muhammed və Ali Muhammedə tay bərabər yoxdur. Ona görə də Tariq İbn Şəhabın bu rivayəti tam daha dəqiq məzmundadır. Buna da qulaq asın. Həzrəti Əlidəndir bu rivayət. Deyir, فَلَا يُقَاسُ بِهِمْ مِنَ الْخَلْقِ أَحَدٍ. Onlara bu xilqət aləmində müqayisə olunan bir nəfər yoxdur. Nə cin, nə mələk. Heç bir şəxs Muhammed və Ali Muhammeddən eyni səviyyədə ola bilməz. Qardaşım, necə ola bilər ki, Peyğəmbərin gedə bildiyi yerə mələk Cəbrail, ən şərəfli mələk gedə bilmir. Bizim etiqad və əqidəmiz budur ki, əziz qardaşlar, mələklər nə ki bunların səviyyəsinə çata bilməz, müqayisə oluna bilməz, mələklər bunların evində bunların xidmətçiləridir. Mələklər bunların xidmətçiləridir. Bizim etiqadımız budur ki, Cəbrail, İsrafil İmam Hüseynə xidmət eləməyi özünə şərəf bilən şəxsdir. Bizim etiqadımız budur ki, Əhl-i Beytə xidmət eləyənlər mələklərdir. Onlar öz o maniyəsi olmadan görürlər onu. Biz bunu görmürük. Amma bizim etiqadımız budur. Ona görə əziz qardaşlar, bu günləri belə bir şəxsin biz məclisinə cəm olmuşuq və Aşura ziyarətnaməsində ona salam veririk. O kimdir? O şəxsdir ki, onun intiqamını almağı Allah öz öhdəsinə buraxıb, götürüb. Həm dünyada və həm də harda? Həm də axirətdə. Niyə? Çünki Hüseyni qətlə yetirmək istəyənlər əslində Allahı axtarırdılar. Əgər Allah bir şəxs olsaydı, yenə də deyirəm, onu görsəydilər, onu öldürərdilər. Amma Allahı yer üzündə təmsil edən, ona üz olan, ona əl olan, onu təmsil edən şəxs Hüseyn idi. Hüseyni gördülər, Hüseyni öldürdülər. Və özü də ki, necə öldürdülər. Allah necə onları bu cür cəzalandırmasın ki, həqiqətən də İmam Hüseyin əleyhissalatu vəssalam onları vəhşi aslanlara bənzədib. Çünki belə nakişi olublar onlar. Heç hərbi qayda qanunlara da riayət eləməyiblər. İmam Hüseyin əleyhissalatu vəssalam döyüşdə neçə yerdə varid olub onlara deyib ki, ay kişi olun da 30.000 süz, biz az öyük. Bir dəfəlik bizə hücum eləməyin. Əgər qeyrətlisizsə tək-tək çıxın. Amma 70 nəfər ki, ilk dəfə 72 nəfər, indi 80 nəfər ailə ilə nə qədər adam olub, deyə 100 nəfər, belə deyək də. İlk həmlədə 40 nəfər İmam Hüseynin ətrafında olanlardan şəhid ediblər. İlk 40 nəfəri. 30.000 nəfərin, 1000 nəfəri hücum eləsə də bu 70 nəfər harada qalacaq? Belə deyir. Ona görə vəhşicəsinə bunlar Ali Muhammedə nə eləyiblər? Elə bil ədavət bəsləyiblər. Bu onların tarixdə ən böyük cinayətləri, mənim əziz qardaşlarım, İmam Hüseyin əleyhissalatu vəssalamı şəhid eləyəndən sonra, onun yar ənsarını şəhid eləyəndən sonra cənazələri dəfn eləmədən getmələri olub.
Bu ən böyük cinayətdir. Bu vəhşilikdir. Sən Peyğəmbər oğlunu öldürürsən, qətlə yetirirsən, bu boyda cinayəti yerinə yetirmirsən, amma yəni nədir? Başı götürürsən, qənimət kimi aparırsan ki, öz sahibindən, sən bir itsən, kiməsə tabisən. Gedərsən öz sahibindən nəsə alacaqsan, Peyğəmbər oğlunun başını nizəyə vurub götürürsən, xurcunuba qoyub gedirsən, amma bədənini qoyursan orada. Ona görə Həzrəti Zeynəb salamullah aleyhanı Küfədə ağladan ən böyük hadisələrdən bir söz nə idi? Eşidəndə ki, İmam Hüseynin, Əbəlfəzin, Əli Əkbərin, onların cənazələri 3 gündən sonra dəfn olunub, fəryad elədi. Bunlar necə insanlardılar? Bunlar hələ də Hüseyni dəfn eləməmişdilər. Bunlar oradan çəkiləndən sonra Bəni Əsəd qəbiləsi tarix yazır ki, bunlar ərəblər, köçəri ərəblərdilər də. Qoyun quzularını harda otura bilirlər, harda su var, harda ot var, ora gəlirlər. Yığışdılar, gəldilər. Kişilər xeymələri qururlar, qadınları da əmr olundu ki, gidin su gətirin, səhəngləri doldurun, gətirin. Biz burada həm Fəratın ətrafı, burada su var, həm də əlverişli şəraitdir. Öz mallarımızı, qaralarımızı otara bilərik burada. Qadınlar gəldilər Fəratdan su götürməyə, Fərata yaxınlaşanda o meydana gəldilər, gördülər ilahi pərverdigarı, burada qiyamət qopub. Bu nədir? Başsız cənazələr, körpə uşaqların at taptağı altında qalan cənazələri, əllər bir tərəfdə, ayaqlar bir tərəfdə, mənzərədən bildilər ki, burada yatanlar İmam Hüseyin və onun ətrafında olanlardır. Əldə olan səhəngləri yerə atdılar, başına vura-vura gəldilər kişilərinin, sahiblərinin yanına. Kişilər xeymələri saxlayın. İmam Hüseyin və onun səhabələri, onun əshablarının cənazələri qalıb dəfinləməyə. Gedin onları dəfn eləyək. Gedin onları dəfn eləyək. Deyir, kişilər 2 hissəyə ayrıldılar. Dedilər, yox, bəziləri de biz gedək onları dəfn eləyəndə Ubeydullah ibn Ziyadın şərindən özümüzü qutara bilmərik. Qadınlar durdular ayağa, dedilər ki, əgər sizdə Hüseyni dəfinləməyə qeyrəti yoxdursa, utanın. Biz gedib qadınlar Hüseyni dəfn eləyəcək. Peyğəmbər oğlu 3 gündür istiqumların üstündədir. Sizin qeyrətiniz hardadır? Belə qərar qəbul edilər ki, bir qism getsinlər, qalsınlar Küfə yolunda. Birdən gələn olsa xəbər eləsinlər, amma digərləri İmam Hüseynin, Həzrəti Əbəlfəzin, o məzlum şəhidlərin cənazələrini dəfinləsinlər. Qərar qəbul olundu, gəldilər. İndi dəfn mərasimi başlayır. Gəldilər, avara qalıblar, baxırlar cənazələrə. Bilmirlər ki, hansı bədən kimindir, bədənlərin sahibi kimdir. Amma tarix deyir, İmam Hüseynin bədənini təyin eləyə bildilər. Mən bilmirəm necə təyin eləyiblər, amma belə ehtimal verirəm. Çünki İmam Hüseyin çuxur bir yerdə düşmüşdü. Tarix də deyir, o qədər ona daş vurmuşdular, nizə vurmuşdular. Ən çox yara alan, ən çox kimin əlində silahı olmayan daşla vurmuşdu. Ona görə o yeri ehtimal verdilər ki, bu Hüseyindir. Və həm də cənnət cavanlarının ağasının bəlkə də qoxusundan biliblər Hüseyindir. Yaxınlaşdılar o daşı, daşları, ağacları, nizələri, oxları Hüseynin cənazəsindən uzaqlaşdırdılar. İstədilər Hüseyni dəfn eləsinlər. Amma İmam Hüseynin cənazəsini yerindən tərpədə bilmədilər. Hərəkət elədilər ki, qaldırsınlar, Hüseyni yerdən qaldıra bilmədilər. Elə bu ərəfədə avara qalmışdılar, dedilər qalsın Hüseyin. Gedək digərlərini bastıraq, dəfn eləyək, ondan sonra qayıdarıq İmam Hüseyin barədə də bir şey düşünərik. Sonra gəldilər, yenə avara qaldılar. Yaxşı, biz Hüseynin cənazəsini təyin eləmişdik. Amma burada bu başsız cənazələr, kəsilmiş ayaqlar, əllər, biz bunların sahiblərini bilmirik. Biz bunları necə dəfn eləyək? Nə eləyək? Elə-belə avara qalmışdılar, gördülər ki, üzü bağlı, niqablı bir atlı yaxınlaşır onlara tərəf. Deyir, atlı gəldi, yaxınlaşdı. İmam Hüseynin cənazəsinə çatan yerdə özünü atdı yerə, dizi üstə sürünə gəldi. İmam Hüseynin boğazından öpdü, qucaqladı. Durdu ayağa, dedi, ay Bəni Əsədin kişiləri nə üçün bura gəlmişdiniz? Qorxdular.
Dedilər, gəlmişik burada tamaşaya gəlmişik. Görürük ki, burada döyüş olub, şəhid olanlar var. Dedi, narahat olmayın, qorxmayın. Həqiqi məqsədinizi deyin, bura nə üçün gəlmişsiniz? Dedi, istəyirdik ki, Peyğəmbər oğlunu dəfn edək. Amma eləyənmədik. Bilmirik hansı cənazə kimindir. Dedi, narahat olmayın. Mən burada yatan cavanları, şəhidləri çox yaxşı tanıyıram. Mən kömək eləyərəm sizə, gəlin bərabər bunları dəfn edək. Deyir, imam əmr elədi, bir qəbir qazıldı. Orada 70-dən çox şəhidi dəfn elədilər. Onun yanında sonra bir qəbirdə qazıldı, bir 20-yə yaxın şəhid dəfn olundu. Sonra gəldilər İmam Hüseyin əleyhissalatu vesselamın baş tərəfində İmam Hüseyin üçün 6 güşəli bir qəbir qazıldı. Haman qəbir hazır olandan sonra İmam Zeynəl-Abidin əleyhissalatu vesselam indi İmam Hüseynin cənazəsini qəbrə düşürmək istəyir. Gəldi. Dedi onlara ki, bir dənə həsir gətirin mənim üçün. Dedi ki, həsiri nə edirsən? Dedi, görmürsünüz, atamın cənazəsi atlara tapdağı altında tikə-tikə doğrar. Mən necə qoyum bunu məzara? Deyir, İmam Zeynəl-Abidin İmam Hüseynin cənazəsini yığdı o həsirin üstünə. Bəni Əsəd qəbiləsinin kişiləri istədilər. İmam Zeynəl-Abidin əleyhissalatu vesselama kömək eləsinlər. Dedi, ehtiyac yoxdur köməyə. Mən özüm atamı məzara qoyacağam. Dedilər ki, Yəbnə Rasulillah, axı biz bu qədər kişilər İmam Hüseynin cənazəsini yerdən qaldıra bilmədik. Sən bu xəstə halınla, bu yaralı halınla, nə cür sən bu cənazəni tək qoyarsan? Orada bir söz deyib imam. Dedi, siz uzaq qalın. İnnə mə'i mən yu'inuni ala dəfnih. Siz görməsəz də Hüseynin dəfninə mənə kömək eləyənlər var. Burada nə demək istədi bilirsiniz? Hüseynin dəfninə mələklər gəlib, peyğəmbərlər gəlib. Mənim babam buradadır, mənim anam Zəhra buradadır. Siz görməsiniz də. Hüseynin dəfnində qeyb aləmi hazırdır. Siz Hüseyni dəfn eləyə bilməzsiniz. Məzlum Hüseynin cənazəsini qoydu qəbrə. Əli Əkbəri gətirdi ayaq tərəfinə. İmamın vəsiyyəti ilə Əli Əsğər o körpə məzlum balanı qoydu onun sinəsinə. Bəni Əsəd qəbiləsinin kişiləri uzaqdan qalıblar, tamaşa edirlər, gördülər Hüseyin qəbirdən çıxmır. Dedilər birdən imama nəsə olar. Yaxınlaşa görə imamın halı necədir? Yaxınlaşdı, gördük ki, imam öz dodaqlarını qoyub, İmam Hüseynin kəsib boğazına, ata, səni bu şəkildə qətlə yetirdilər. Səni məzlumcasını öldürdülər. Xoş olsun o torpağa ki, səni öz ağuşuna alıb. Ya Hüseyin, sonra deyir, çıxdı, gördük ki, imam nəsə axtarır. Dedim ki, hey Peyğəmbərin oğlu, nə axtarırsan? Deyir, məlun bəcdəl bir üzü üçün Hüseynin barmağını kəsib. Hüseynin barmağını da axtarıb, onu dəfnləmək istəyirəm. Deyir, barmağı da götürdü, qoydu. Sonra yenə də nədir, çıxdı, dedi ki, gəlin, Əhilü turabə aləl Hüseyin, Hüseynin üstünə torpağı tökün. Qəbri örtdülər, sonra deyir, imam dizlərini qoydu, oturdu qəbrin yanında. Bir də baxdı, gördük ki, mübarək barmağı ilə nəsə yazır. Baxın, İmam Hüseyin məzlum şəhid olmuşdu. İmam Hüseyin çox yara almışdı. Amma İmam Zeynəl-Abidin əleyhissalatu vesselam onların heç birini orada yazmadı. Yazmadı ki, bura məzlum Hüseynin qəbridir. Yazmadı, burada oğlu ölən Hüseynin qəbridir. Deyir, baxdı, gördü, əli ilə yazdı. Hâzâ qəbru Hüseyin ibn Ali əlləzî qutilə atşana. Bu susuz qətlə yetirilən məzlum Hüseynin məzarıdır. Gör o susuzluq, o dərdin nə qədər imamın qəlbinə təsir eləmişdi bura. Susuz şəhid olan Hüseynin qəbridir. Əla la'natullahi aləl qavmiz zalimin. فَسَيَعْلَمُ الَّذ۪ينَ ظَلَمُوا اَيَّ مُنْقَلَبٍ يَنْقَلِبُونَ وَالْعَاقِبَةُ لِلْمُتَّقِينَ Allah əhl-i beytə zülm eləyənlərə dünya və axirət lənət eləsin inşallah.